Manatın bəzənnəsinin aşağı düşməsi dövlət xətti ilə güzəşli kredit alan sahibkarlar üçün heç bir problem yaratmayacaq. Sahibkarlığa Kömək Milli Fondunun icraçı direktoru Şirzad Abdullayevin sözlərinə görə, Sahibkarlığa Kömək Milli Fondu milli valyuta ilə kredit verir və baş verən dəyişikliklərin fonda heç bir təsiri yoxdur. Dövlət xətti ilə kredit alan sahibkarlar sərbəst təminatlı olurlar. Bu bir daha sübut edir ki, sahibkarlarımız, iş adamlarımız diqqətli olmalıdır, dövlətin güzəşli kreditlərindən istifadə etməlidir. Çünki güzəşli kreditlərin faiz dərəcəsi, bir günlə Respublikada olan faiz dərəcəsi 3 dəfə aşağıdır, müddəti 3 ildən 10 ilə qədərdir. Bu demək olar ki, bəzən 10 dəfəyə qədər uzun müddətli deməkdir. Bu deməkdir ki, sahibkarlar bu kreditlərdən istifadə edəndə daha özlərini sərbəst, təminatlı və daha çox inkişafa meyilli olduqlarını göstərirlər və gələcəkdə əminəm ki, sahibkarlar bu istiqamətdə daha diqqətli olacaqlar, daha çox güzəşli kreditlərdən istifadə edəcəklər. Direktor qeyd etdi ki, 2015-ci ilin ötən dövr ərzində 743 sahibkara 25,6 milyon manat güzəşli kredit verilib. Bu il ötən ilə müqayisədə 20% artım var. Verilən kredit əsasən kiçik və orta sahibkarlığın maliyyələşdirilməsinə sərf olunub. Sahibkarların daha çox dövlətin güzəşli kreditlərini istifadə etməkdəsində maraqlı olmasını göstərir və verilən kreditlərin 90% kiçik həcmli kreditlərdir ki, bu da Azərbaycanda kiçik biznesin inkişafına, xüsusilə ailə təsərrüfatlarında biznesin inkişafına öz müstəsna rolunu və əhəmiyyətini göstərir. Qeyd edək ki, Xəzər rayonunda sahibkarlarla görüş keçirildi. Tədbir çərçivəsində layihələrin maliyyələşdirilməsi istiqamətində müzakirələr aparıldı. Layihələrin həyata keçirilməsi üçün sahibkarlara kredit ayrıldı. Xəzər rayonunda da indiyə kimi 53,6 milyon manat güzəşli kreditlər verilibdir. Bu kreditlər hesabına 10 hektarlarla müasir istixanalar yaradılıbdır. Müasir istixana konstruksiyaları, qida və damlıqları zavodu tikilibdir. Damazlıq təsərrüfatları yaradılıbdır. Sahibkarlar kredit şərtlərinə razılığını bildirdi. Şərtlər bəli çox qane eləyir. 30% güzəşli kreditdir. 5 il müddətində verilir. Bəli, buna görə çox minnətdarımızı bildirir. Faiz də çox gözəldir. Yəni aşağı 6% verilir. Hər halda hər bir şəxsin belə görə yükü qaldıra biləcək. Qeyd edək ki, son illərdə Bakı şəhəri və onun ətraf qəsəbələrində minə yaxın investisiya layihələrinin maliyyələşməsinə 214,4 milyon manat kredit verilib.